sana. Burada ne inirsen? İşim var Orhan, çıkacak. Bu nedir? Gül satmağa başlamışsan. Sonra başı sallarım, çıkacak. Allah'a and olsun demesen. Bütün uşaqları zəngeliyib tökəcəm bura. Şəklimi çəkib qoyacam Instagrama. Bütün xəbər saytlarına da məlumat yayacam ki, gül satan o maniak yenə peyda olub. Görüşə gəlmişəm. Kimlə? Facebookda qızla danışıb. Hansı soru oğlan çıxdı o? Yox. Hə, nələndən yaş ola? O da yox. Hə, evli, mutlu, çocuklu o? Yox da yox. Qəşəngdi. Deyəsən. Necə görməmsən? Hə, profilində gül şəkli qoyub. Yox, elə bil saçını üzünə töküb, əlində də gül biçib. Şəklini niyə paylaşmır ki? Qardaşı qoymur, həm də deyir, qoy sürpriz olsun. Axırıncı dəfə belə bir sürprizdən sonra 4 ay Facebooka girmədim. 6 ay evdən bayra çıxmadım. 9 ay çinmədim. 14 ayda yatmamışdan qabaq ağlayıb sonra yatdım. Padruqası var? Deyirəm, sonra gətirəm. Yox, elə indi. Gözləyək burada bir yerdə. Bəlkə elə padruqası ilə gəl. Qurban ol, çıx get. Çıx get də burada. Azın, çıx get. Deyəsən budur. Qulaq as. Mən tez qaçım, çimim, əynimi dəyişim, divarı kraskalayım. Gəlirəm. O vaxtacan sən dinləki padruqasını çağırsın. İşləyirsən, tamam mı? Orxa. Salam. Salam. Nərmin? Xeyr, Nərmin deyil. Çox şükür. Başa düşmədim. Üzr istəyirəm, nəyi? Nə, şükür edirsən. Səhv başa düşdünüz. Mən internetdə qızla tanış olmuşam, elə bildim o söz, amma... O qız olmadığıma görə də şükür edirsən. Sən bir özünə bax. Özün təkün desən ki, mənə baxıb şükür edirsən. Öz aramızda deyim, toxulmuş krokodil oxşursan. Xanım, gəlin təhqirə keçməyəm. Mən sizin 100 kilodan artıq olmağınız haqqında işlədim. İndi mənim nişanlım gəlib sənə 100-dən artıq kəllə vuracaq, onda bilərsən. Başa düşdün? İndi gözlə gələcək mənim nişanlım. De görüm, qızla necə tanış olmuşsan? Profil və Türk aksiyonu şəkilini qoymuşsan, yoxsa kim artıq kontur göndərmişsən? Bunun sənə dəxili yoxdur, amma belə görürəm bu variantları çox yaxşı bilirsən. Yox, sənin kimlərindən öyrənmişəm. Ən birinci boksa bacı yazır, sonra isə masajız çıxır. Gözəl nişanlım gəlir. Ha. Qoymuyun, üstümə Rasim gəlir. Rasimi tanırsan? Rasim da doğru. İndi gələr, tanış olarsan. Xanım, mən xalta balaya salımı xahiş edirəm. Mən burada görüşə gəlmişəm, sən get başqa yerdə görüş. Hara gedirəm, hələ sən o gözəl çəvi də gözdürəm. Zibilə düşdüm. Elə zibilə düşmürsən, geç xəbərin də yoxdur. Nə istəyirsən mənə? Üzr istə. Başqa heç nə istəmirsən? Diz çök, üzr istə. Mən çirkin qıza çirkin dediyimə görə üzr istəməyəcəm. Sən bu gözəl qızın canı. Mənə bir yerimi gətirmək. Ay Aclaf, hanı burada gözəl qız? Ayıb deyir. 20 qəpiyə görə adam öz sevgilisinə çirkin deyər. O mənim sevgilim deyil. Əlbəttə bacım, sən daha yaxşılarına layiqsən. Bir dəqiqə deyəm, bir dəqiqə. Başqa nə deyə bilərsən? De. Məncə, tok vurmuş krokodil oxşayır. Sənin tok vurmuşlarını tut. Çıx tərəfə, çıx tərəfə. Yox, yox, çıxma, çıxma. Şey oldu elə mən sənə. Çıxmayacağam. Xanım, yekəsən təkin tuta bilmirəm. Bacarsan keç tut. Kimə təşəkkürlər. 5 dəqiqə hazır ol. Çəkin. Elə vaxtında gəlmişsən, aləvi bir şəklimizi çək. Sənə görə oldu. Mən nişanlımı gözlədim, sən gəldin. Nərmin, Nərmin, Nərmin. Mən Nərminə çox şeydim. O burada cünü tulladım, getdi. Mənim də nişanlım gəlib, hamımızın cavabını verəcək. Qardaş, çəkdiyim şəkildən pulunu verərdim ben. Nə şəkili, mən o sözü əsəblə demişdim. Əsəblə demişdim, çıxar əsəblə də pulu ver. Dayı, sən bundan pul ala bilsən, mən qapı-qapı düşüb dilənərəm. Aa, bu! 20 qəpiyə görə sevgilisinə çirkin deyən oğlan deyir. Aa, sən gəl sənə. Mən verəm sənə pulu. Sən verəm sənə pulu. Gəlmişdi bura. Yaxşı eləcəm. Gəl sən bura. Mən yoxdan qalamam. Mən verəm. Gəl. Kim gəlir gəlsin. Kim gəlir gəlsin. Vətəndaş. Polis leytenantı Musayev. Nə olub burada? Niyə istimai sarşı pozursunuz? Reis, o mənə döymək istəyir. Gözəl. Xuliqanlıq və sağlamlığa qəsdən xətər yetirmə. Mənim də pulumu vermir.
İşte gel dele duzduk, dele duzduk. Hanım sen neyin ihbəs? Deyin bir baş el aparaq. Bayla. Rəhs bu mənim nişanlımda. Biraz aramızdayım ama artık her şey qaydasındadır. Qardaşlar da şikayet eləmir. Bəxtiniz gətirdi xuliqan vətəndaş. Çox sağ ol. Nəhd ol. Ama yine de niye içtimaya sahişi pozursunuz? Sənətləri zəhmət olmasın. Rəis, biraz nişanlımla sözüm düz gəlmədi. Qardaşlar da düz başa düşmüyor bana. Niye nişanlınızla sözünüz düz gəlmədi? Qardaşlar da sizi düz başa düşmədi? Qıskancam. Biraz mən qıskancam. Ona göre həmişə qıskancılıq zəminində bu cür problemler yaşayırıq. Yani hoşa gelmez anlar olur hayatımızda. Hara ora gedeyim? Çavanıq. Bir söz deyim ama kıskanmayın. Deyəsən nişanlınız arası aparırlar. Hayatım, hara gedirsən? Bizden deyil Rasim, gel. Kümün hayatım bir bu. Kardeş deyirsən seninle. Kimden sanasın? Vatandaş, siz o hanımı ara parasınız. Reis, böyle pis çıkmasın. Gezmeye geliyor, neydi ki? Benim nişanlıma ara parırsan, əclav. Ayten, ne danışır bu? Ben sana her şeyi başa salarım. Gel gidelim o tarafta danışaq, gel. Neyi başa salacaksın Ayten? Neyi başa salacaksın? Sen benden gizin gidip bu tok vurmuş krokodille nişanlanmış ha? Yok Rasim, sen ne danışırsan gel gidelim orada danışarız da gel. Bəli, biz nişanlıyız. Ve bugün bunu sana diyecektim. Sen dünyanın WhatsApp'ta online olanda bununla danışırsın ha? Yok Rasim, yok, yok da yok. Korkma Ayka, o seni artık hiç eləyə bilməyəcək. Ben senin arkandayım. Ne keç danışırsan? Ben hiç seni tanımıram e. Ay hanım, bayağı özünüz demedi nişanlımdı. Bəli, ben de eşittim. Ben de eşittim. Bayağı yalan demiştim. Polise yanlış məlumat verməyə görə iş düşür hanım. Ben indi sənə necə inanım Ayka? Bəs mənə nə yalanlar danışmışsan Ayka? Aa, indi gəlib səni tutub orada. Ay kardeş, bir tane bırak. Bir tane bırak. Kardeş, bir tane bırak. Vatandaş. Kardeş, böyle olmaz axı. Şimdi gedərik bölmeye, orada aydınlaştıranı kim kimin sevgilisidir, kim kimin nişanlısıdır. Şimdi her işi davayla həll eləmək olmaz ki. Neyse, benim de pulumu versin, ben de çıkayım gedim eve. Benim de 20 qəpiyimi versin. Sakit bir dəqiqə. Kardeş, biz bir sivil insanlarıq, her şey sivil yoluna həll eləmək lazımdır. Olmaz axı belə davayla nəsə iş eləmək. Gedər indi bölməyə orada normal, səbirlə aydınlaşdıraraq kimdir, nədir. Hər işə də belə sərt reaksiya vermək olmaz axı. Gəlir, Tibet rahiblərinə deyib səbir eləmək lazımdır. Deməli, səbir eləmək lazımdır. Əsəblərimizə cilovlamaq lazımdır. Nərmin? Əslində mən bu qızı gözləyirdim. Nərmin, sən bu oğlanlardan tanıyırsan? İnternette tanış olmuş. Senan polis kardeşimdi. Ne? Ay yok Raş! Ne? İcazə verin, mən hər şeyi başa salın. Mən Nərimini heç görməmişəm. İlk dəfə bugün görüşəcəkdik. Görün necə ailə tərbiyəsi görmüş bir xanımdır ki, mənə hətta öz fotosunu da göndərməyib. Ona görə də mən dədə-baba qaydası ilə elçi gəlib, onu öz həyat yoldaşım etmək istəyirdim. Hətta zəng edib anama öz xoş xəbərimi də çatdırmışdım. Lakin bura gələndə
Ayten'i gördüm, elə bildim Nermin'dir. Ve aramızda anlaşılmazlık yarandı. Mənə kök dedi. Bağışla bacım. Ve Ayten, mən polis bölmesine düşmeyeyim deyə benim nişanlım olduğunu dedi. Sonra dilenci geldi. Sen de ona pul vermedin. Sonra fotoğraf. 8 mi? Hamınızdan özür istedim. Bütün günahlar məndədir. Yalnız məndə. Mən isə sadəcə ailə saadəti quraraq xoşbəxt olmaq istəyirdim. Amma yenə alınmadı. Mən də ailə saadətinin nə olduğunu dadmaq istəyirdim. Amma mənim bəxtim yox. Dənizə gedərəm su quruyar, səhriyə gedərəm torpaq. Sanki anam mən əziyyət çəkim deyə gətiribdir məni bu dünyaya. Mən də belə bədbəxtəm. Nə istəyirsiniz eləyə bilərsiniz. Amma bugün mən bir dərs aldım ki, yalan ayaq açar, lakin yeriməz. Sena. Siz kimsiniz? Həyat yoldaşı.